özündə bu dəfə. Daha bir gözü yaşlı ata dərdinə çarəni biz də axtardı. Bu qəpikdir, iki qəpik görməmişəm. O kindəxsa, içində evlatlar da bir rəziyyət edəmək istəyirəm. Yaddan çıxartmaq lazımdır ki, bu kişinin ağıdır, o dörd evladı bundan gəlir. Onlar problemin həllinə nail olacaqmı? Etibarnamədən istifadə edir. Ana, ailəsi dağılan övladına kömək üçün nə edəcək? Kız soy olub saxladı, vermirdim kızı. Vermirdinsə, haqı niyə bir amir eləyir? Kızın özündən biz mütləq danışmalıyıq, yaxşı? Bütün bunlar elin gözündə. Kids World mağazalar şəbəkəsinin sponsorluğu ilə elin gözü təqdim edir. Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları, hər birinizi xoş gördük. Bugün bizim verilişimizdə bir qrup vətəndaş şikayətlə müraciət ediblər və biz bu insanları bugün seçmişik. Ekspertlərimizin iştirakı ilə çalışacaq ki, onların məsələlərinin həll olunmasında yardımcı olaq. Və mən istəyirəm ayrı-ayrılıqda qısa vətəndaşların şikayəti ilə bağlı tamaşaçılarımıza məlumat verəm. Hər dəfə mən deyirəm, burada ağsaqqal insan görəndə şikayəçi qismində xüsusilə ailəsindən ona qarşı edilən, belə deyək, şiddət sözünü işlətmirəm, o hörmətsizlik, ondan sonra pis davranış nümayiş etdirilməsi hər zaman bizim ürəyimizi ağrıdır. Hələ ağsaqqal görən kimi vallaha, hələ əvvəlcədən mən özümü hazırlayıram ki, veriliş əsnasında qanım qaralacaq, tək mən yox, hələ bizim ekspertlərdə. Amma neyiniyək, həyatdır. Çox təəssüf eləyirəm ki, son dövrlər hələ bizə müraciət eləyənlər ağsaqqallardır və evladlarının onlara yaxşı olmayan münasibətindən şikayətçi olurlar bugün. Və digər ağsaqqalı siz görürsünüz, xanım da elə ağbirçək adlandırmaq olar və biz əlimizdən gələn edəcək ki, bu insanların indən sonraki həyatı, belə deyək də, normal olsun. İndən sonraki həyatında özlərini tək hesab etməsinlər, onlar görsünlər ki, onların sözünü eşidən, onlara arxa durmaq istəyən insanlar var bu dünyada. Bunun özü də çox gözəldir. Və ekspertləri istəyirəm təqdim edəm. Bugünkü verilişimizin hüquqşünası Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü vəkil İkram Abdullayev. Alqışlayan İkram müəllimi. Minarə Məmmədova, Azərbaycan Pedagoji Universitetinin baş müəllimi, psixologiya üzrə fəlsəfə doktoru. Və Vahid Əliyev, aktyor, əməkdar, artist. Başlayaq, ağsaqqal sizdən. Buyurun, nədir sizin probleminiz? Məllim, ağrı məllim, Eldar məllim. Mənim ailə haqqımda çox çətindir. 7 ildir, arvanım qabaqdan xəstə idi, baldırların ikisi də qırıldı. 2 ildə baxdım. Arvan öldü, rəhmətə getdi. Bacım qızı ailəm mənim dağıtdı. Vardım Lənkərənə, böyük oğlumun yanına getdim. İlin ayın axırında qayıdım gələndə bu qadın. Əri qardaşım, amma oğlum oğluydu, mən ilaqa qoy, səbəd elədi. Deyəm, məni səbəd eləmə, mənim gözüm qan yaşlı, ağrı yağrı, yaxan eləm, həyat yoldaşım ölübdür. Mənim atam anama söydü. Deyəm, sənin atam mənim qardaşımdır. Anayım da əlindən çay çörək alıb yemişəm. Mən kimi söhəm o, get aylana da yəri. Aqsaqqa, bir dəqiqə xaric edirəm, biz mənə şəxsən aydın olmadı. Demək, sizin həyat yoldaşınız rəhmətə getdi. Gelibdir. O nə xəstəlikdən, hansı xəstəlikdən? Şəkər idi. Şəkər idi. Yəni, öz əcəlindən rəhmətə getdi. Bəldə, öz əcəlindən. Aydın. Sizin neçə uşağınız var? Dörddür. Dörd uşağınız var? Qırılıbdılar, yoxdur. Baxmırlar bana. Hə, sizə baxmırlar dörd uşağınız. Arvat, o ailə, mənim ailəmi dağıtdı. Məni döydülər. Mən də o... Kim ailənizi dağıtdı? Bacım qızı. Bu bacınız qızı... Həyat qapı qonşuyum. Ay, sağ olun. Demək, qapı qonşusuz, bacınız qızı idi. İndi bu gəlib sizi niyə döyüdü ki, bacınız qızı? Mən deyirə, ərmi niyə... Vəsən niyə verdim? Məhkəmiyə düşdüm. Prokurora düşdüm ki, imkün olmalı. Onlar istəyir ki, mən onları yararlayam, mən türmüyə düşəm. Deməyə, qınalıq gəlib gəlib məni döyməyə əlif, qızım da... Gəldi, o gəldi. Qızım mənim atam qalmadı, anam qalmadı. Qapımda otdu, söyüdü, bayaq dərdini ölüm.
atamızı pisti yaxşıydı. Mustafa Kemal'a Abdülkerim kızı yazılacaktır. Əbə, indi bir dəqiqə, adətən uşaqlar atalarına qısqancıq nümayiş etdilər o zaman ki, ana rəhmədə gedir, ata evlənmək istəyir. Yəni, olur ki, belə təkliflər olur, bundan sonra uşaqlar başlayırlar. Öyle oğlum deyib, onlar razı olmur. Ha, gördünüz, mən artıq bunu hiss elədim ki, sizə də belə olub. Demək, siz gəldiniz, evlənmək istədiyinizi bildirdiniz uşaqlarınıza. Yox, öyle oğlum deyib, mən yox, bilmirdim. Məni lağa qardaş, əmm oğlum lağa qoyur. Evlənmək istəyirdisiniz? Hə. Ha, bunu deyin də ki, yəni ki, bu həyat yoldaşınız. Əsas məsələ budur, hə. Dərdim var ki, yəni mən arvad almaq istəyirəm. Başı bağlı danışır. Hə, aydındır. İndi demək, yox, başı bağlı deyəndə ki, deyir ki, balalarıma şikayətçiyəm, məni ələ salırlar, ondan sonra döyürlər məni ki, sən niyə evlənmək istəyirsən? Hələ, niyə siz evlənmək istəyirsiniz? Buna görə sizə pis münasibət bəsləyirlər. Mən qutardım onu, indi qocalar önünə gedirəm. 99... Aydındır, evlənmə xulyasından da əl çəkdiniz. Çəkmişəm, bu ana kağız, bunu düzəltmişəm, 99%. Aydındır. Dünən də vəkilə vermişəm ki, o vəkillər deyib ki, sənə oğlanlarından, qızlarından almış kəsəcəm. İndi bir dəqiqə, hə, düz deyir. Belə bir belə qanunda nəzərdə tutulub. Neçə yaşınız var? 74. 74 yaşınız var. Neçə oğlunuz, neçə qızınız var? Hərəsindən də 2 kili sonsuz var. 2 qızınız var, 2 oğlunuz. Bu 4 uşaq nə deyir? Sonsuzam deyir, qırılıbdılar. Allah eləməsin. İndi atadır. Valla, qardaş, baxmır. İl yarımdır. Nə telefonumu açır, nə halımı xəbər alır. 1000 manat pul göndərmişdim. O da yerim, mən də yerim. İndi... Axsaq qaldı. Sizin ev... Harada olurlar? Harada yaşayırsınız siz? Qaza alanı Daşdalar kəndində, Damcıl bulağında yaşayırım. Hal-hazırda ARB TV-nin ekranlarında reklamlar. Reklamlardan sonra qaldığımız yerdən davam edəcəyik. İndi arvalı deyək, iki görüm, burdu görüm, sarın atanı görmür. O kimdə axsa, içində evlatlar və müraciət eləmək istəyirəm. Yaddan çıxartmaq lazım da ölkə. Bu kişinin ağırdı, o dörd evladı burnuna gəlir. Buna, bunun qədrini bilən bir qadın tapmaq lazım. Ay şey deyirəm, sən artıq, sən doğru bir yoluna qoyun. Güya ki, biz müqavilə, mənim ona verirsəm var, filan fəsmə. Müqavilə bağlılar özləri də yerimizə imza atır. Siz gələr, nə qədər saf adamsınız? Müdaxilə eləmək lazımdır bu məsələ. Hörmət tamaşaçılar, verilişimizin sponsoru Kids World, uşaq geyimləri mağazaları şəbəkəsidir. Kids World, uşaq geyimləri mağazasının əsas üstünlükləri nədən ibarətdir? Beləliklə, geniş çeşid, Türkiyənin məşhur və öndə gedən keyfiyyətli firmaları ilə işləməsi, hər həftə müştəri zövqünə uyğun yeni kolleksiyalarla yenilənməsidir. Kids World, yeni doğulmuş 16 yaş qrupu üzrə Türk uşaq geyimlərindən ibarət mağazalar şəbəkəsidir. Şəbəkə 2010-cu ildən fəaliyyət göstərir. Bizim hələlik 3 mağazamız var. Hörmətli tamaşaçılar, istəyirəm ki, mağazaların ünvanı ilə bağlı sizə məlumat verim. Beləliklə, Kids World 2-16 yaş qrupu olan uşaqlarımız üçün Bakı şəhəri Nazim Hikmət küçəsi 32-də yerləşən mağazamız xidmətinizdədir. Kids World yeni doğulmuş 5 yaş qrupu körpələrimiz üçün isə ünvan Bakı şəhəri Əbdülrəhim bəy Haqverdiyev küçəsi 2, Bakı şəhəri Azadlıq prospekti 151A ünvanda yerləşən Kids World yeni doğulmuş 16 yaş qrupu üzrə uşaqlar üçün nəzərdə tutulmuş geyim mağazası. Kids World ilə yürüyün, sevgi ilə böyüyün. Elin gözündə bu dəfə. Köçdüyü evdə gün görməyən gəlin. Adi bir markədə gedirəm o evdə, mənə 1000 cirat qoyurlar. Və ayılmır da bunlar, ayılmırlar. Nə olar, qonşular, qohumlar, ətrafdə olan insanlar təsir göstərin, oğlan fikrindən daşınsın. Paltalarımıza kimi bağlayıb da qaçarız. Gidə bilmirik ki, uşaqlarızın paltarı götürdüm. Mülkiyyətimdə olan evə öz boşayacaq, burdan nə qələt duracaq. Mənim mülkiyyətim əlimdən niyə çıxsın axı, niyə? Atalıq hissi,
Bu da itibarlı, bu da yoxdur. Onun son ümit yeri elin gözüdür. Bu elə bir məsələdir ki, bunu biz eləyə bilərik. Görsün də. Abi, kömək eləsinlər də, bir dənə onu istəyirəm. Bugün sabah öləcəm. Buna dayanmaq çox çətindir. Oğlunu atıb gəlininin arxasında dayanan qaynata. Ata gəlinin tərəfdarını sonuna qədər. Günlük günə ağlaşırlar, ay mama, bizim evimiz havaq olacaq. İndidən artıq öz uşaqlarınız haqqında fikirləşməlisiniz. Bütün bunlar sabah 15:30-da elin gözündə. Kids World Türk Uşaq Geyimləri Mağazalar Şəbəkəsi yayın gəlişini heç kimin xəyalına gətirə bilməyəcəyi böyük kampaniya ilə qarşılamaq qərarına gəldi. Kids World yaz-yay kolleksiyasının seçilmiş mallarına 70%-ə qədər endirim. Bəli, düz eşitdiniz, 70%-ə qədər endirim. Əlaqə nömrəsi ulduz 80-80. Kids World ilə yürüyün, sevgi ilə böyüyün. Kəpəz FM, dinlə, hiss et, arzula. Kəpəz FM, hər zaman sizinlə. Kəpəz FM. Divarda biri yox, balaca şəhzadə və sihirli şamun. Gözləri yandırmır, saçlar parlayır. Şirin, şirin, şirin. İpək proteini və arqan yağı tərkibli Johnson's Baby parlaq dillər saçları ipək kimi yumşaq və parlaq edir. Johnson's Baby, həmişə daha artıq. Hamının baxdığı Ulduzların kanalında ən son kliplər, əyləncə, megastarlar, şov, səhnə arxası, dəbli hitlər, qalmaqal, yerli ulduzlar, köhnə hitlər. ARB Ulduz, Azərbaycanın bir nömrəli musiqi kanalı. Əysel idarəçidən şikayət elədi. İdarəçidən razısınız? Yox. Emilia, sevgilisinə söz verdi. Yalandan xəyanətdir. O ikisə söz vermişim, ikisinə cavab deyəm. Aparıcının gözlənilməz qərarı hər kəsi qorxutdu. Çox xoş olur, bir gözlə yaratmış. Orxan qaydalarda edilən dəyişikliyi qəbul eləmədi. Mən ləzzətlənmir belə şeylər şəxsən. O hətta qazandığı bütün puldan imtina elədi. Mən bəsən mənə çatmır ki, mən necə səbrimi sıxıb elə. İnanmışam burada. Bütün bunlar 21.15'də ARB-də. Güzəşli mənzil qeydiyyatında niyə elektron imza tələb olunur? Buna nə ehtiyac vardır? Vətəndaşlar gücləndirilmiş elektron imza və ya asan imzanı müvafiq olaraq Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin tabeliyində olan Məlumat Hesablama Mərkəzindən və Asan Xidmət Mərkəzlərindən əldə edə bilərlər. Smart tipli işıq sayğaclarının üstünlüyü bu sayğaclar digərlərindən nə ilə fərqlənir? Bu qurğular hansı ərazilərə quraşdırılır? Hansısa bir qəza bir şəraiti olarsa, ya hansısa bir acil bir elektrik enerjisi dayanılmasından bağlı zərurət yaranarsa, bir yox, o bölgədə olan bir qrup sayğacların belə elektrik yayğını dayandıra bilər. Rayon mərkəzindən uzaqda yerləşən dəmir yol vağzalları. Bu stansiyalara ictimai nəqliyyatın işləməməsi hansı çətinliklər yaradır? Qaz sızmaları necə aşkar olunur? Qaz sızmalarını ümumiyyətlə kibritlə, alışqanla yoxlamaq qəti qadağandır. Yəni, həmin vaxtı yanğın baş verə bilər, partlayış baş verə bilər. Mənzil daxilində və magistral xətlərdə sızmaların aradan qaldırılması yolları. Hər səhər evinizə qonaq gəlirik. Olanların müzakirəsi. Gündəmi incələmək və gündən gözləntiləri çatdırmaq üçün. Saat 7:50-dən düz 10-a qədər ARB-də sizi gözləyəcəyik. Birlikdə ARB-də qadın klubuna baxaq. Əgər bir qadının nə geyindiyini xatırlaya bilmirsinizsə, qaşları seyrək olan xanımlar, ekrana yaxın əyləşin. Sizlər üçün tam pulsuzdur. Az olmaq tiplərdən azsız şəkildə azad olmaq istəyirsə, buyurun, gələ bilərsiniz. Dərdinizlə bağlı bütün problemlərin həlli bir prosedura aradan qaldırılır. Sağ olun.
saatlarınız 12-ni göstərirsə, deməli, bizim vaxtımızdır. İstirahət gününü xoş və mənalı keçirmək istəyənlər, Qadın Klubuna baxın. Dörd çarxda bu həftə Skoda Kadett, Mini Countryman, Nissan Micra və Suzuki Swift Euro NCAP sınağında. Pasaj Klub öz missiyasını davam etdirir. Sahil Ustanın məsləhətləri. Aktiv Qrup şirkətinin təqdimat mərasimi. Verilişin sponsoru Q8 mühərrik yağları. Avropada keyfiyyət rəmzi. Kidsworld mağazalar şəbəkəsinin sponsorluğu ilə elin gözü reklamlardan sonra davam edir. Hə, özünüzün eviniz, adınız ayrıdır. Otağım var, 15 sot yerim var, 12 sot yerim var, 15 sot yerim var. Maşallah. Ha, imkan vermirlər, tək, orada tək yaşayırsın. Təşəkkür. Ha, qoyun yazıq kişidir, qoyun evlənsin, nə olar bir təşəkkür. Xanım, özünüz tapmışdınız qadının evlənmək üçün. Qızım, böyük qızım, kiçik oğlum, iki maşın, darıncaq maşınımı da aparıb, öyümü də aparıb. İki gecək yorulan döşək qoyun bana, qalanını, qabı qaşığı. Bazardan almışam. Kiçik oğlum təmiz aparıbdı. Bilirsən necədir Elgiz burada nə məsələdir? Mən təxmini dərk elədim. Əgər kişi evlənsə, gələn qadın artıq evin vərəsəsinə çevriləcək. Çünki şeydə uşaq mənə belə gəlir. Amma yaşamaq yük olacaq onun. Hə? Ondan sonra o qadın uşaq dünyaya gətirərsiz deyil. Onların da, o uşaqların da mənə belə gəlir. Bəlkə yenə də səhv eləyirəm. Onların qısqanclığı ondadır ki, qadın gəlsə o torpaqdan ona ev, onlara şey düşmür. Tamamilə doğrudur. Əsas elə bu şeylər də olur. Mənə belə gəlir. Bəlkə səhv eləyirəm. Minarə xanımdan soruşmaq istəyirəm. Ümumiyyətlə Minarə xanım. Xanım rəhmətə gedir. Bax görürsüz kişi deyir ki, mən ona baxmışam. Ayaqları elə bir ki fəaliyyət göstərməyibdi. Hər şey eləmişəm. Əlimdən gələn qulluğumu göstərmişəm. Yəni borcumu yerinə yetirmişəm də bir həyat yoldaşı kimi. İndi qadın dünyasını dəyişib. Tək qalıb. Yəni bu evlənmək məsələsi yaşın da məncə heç bir fərqi yoxdur. Niyə bizdə bu qədər aqressiya ilə qarşılanır? Bilirsiniz Elgiz müəllim, əvvəla bu əmi deyim, baba deyim, ata deyim. Qocalar öyrək edirəm. Onun övladlarına adam üzün çörmək lazımdır ki, siz özünüz də valideynsiz. Siz özünüzün qocalığınızı necə görürsünüz, əgər siz öz atanızı belə münasibət bəsləyirsiniz? Siz öz atanızı bugünə qoyursunuz el qabağında. Onu bax, bilən ki, güçsüz, yəni köməksiz qoyursunuz. Siz özünüzü necə görürsünüz qocalanda? Siz özünüz necə olacaqsınız? Həyat bilirsiniz, bu mirank da axı. Bu bilavasitə bu hadisə sənin də başına gələ bilər axı. Bəli, əlbəttə. Bilirsiniz, bizim də çox üzr istəyirəm, sizin verişiniz bilavasitə tərbiyəvi bir verişdir. Bu insanlar burdan özlərinə ibrət götürməlidir, ibrət dərsi götürməlidir. Və əlbəttə ki, qısqanclıqla yanaşmağın heç bir mənası da yoxdur. Bu, mən üzr istəyərdim, hətta savadsızlıqdır. Çünki yaşlı adamdır, əgər o sizdən heç bir şey istəmirsə, o öz həyatını qurmaq istəyirsə, o öz həyatını, bundan sonra bəlkə yazığın bir 90 il yaşayacaq. Mən bəlkə yenə də özüm üçün səhv yeri qoyuram, ola bilər ki, mən səhv eləyim. Günah axsaqqalın özündədir o mənada ki, uşağı tərbiyəni verəndə elə verməlisən ki, sonradan o uşağın tərbiyəsi sənin əksivə işləməsin. Məsələ burasındadır ki, o axsaqqalın özündə mən acizlik görürəm. Mənə belə görürəm. Bir dəqiqə, ay Elgir, sənə qurban. Mənim 15 sot torpağım varsa, 100 dənə oğul qız mənə qurban olsun. Başa çıxırsan, girirəm o torpaqdan içində eşələnərəm, öz çörəyimi, ruzumu çıxardaram. Başa çıxırsan. Amma mən görürəm ki, şeydə axsaqqal 74 bin o qədər də böyük yaşlı. Amma çox yaşlı. Sadəcə olur. Yox, çox yaşlı görsəm, normal, elə öz yaşındadır. 73-74 yaş. Sadəcə olur, özünün içində bir acizlik. İradəcə zəif insandır. Sızıldamaq, ağlamaq, belə şeylər görürəm mən. Aciz olmalım. Aciz olmalım. O bayan oğlumu qorurum, derin lənkaran.
Banda, Balakent, Sumqayıt, Quba. 5 ildə dalınca bu Bakıya, dəvdənə dəvdənə gözüm görmür. Bak bu göz yoxdur. Gəlmişəm. Oxumuşam, işə qoymuşam, varmışam, toyluq eləmişəm. Mən onu dərdiniz alayım, atanıza qurban olum. O iki oğlum, iki qızım, bu qəpik bir, iki qəpik görməmişəm. Hamısına pay vermişəm, saxlamışam. Arvatı olan demişdən qabaq, şəhərdə heç elə bir adam yox idi. 5-i barla gəlirdi, 5-i dolarla gəlirdi. 4-ü də Lənkərəndən gəlirdi. 6, 7, 8 başda özümüz idi. Bircə orada böyük oğlum məni stolun başında oturdu orada. İndi arvalı deyir, iki görüm, qurdu görüm, sarın atanı görmüm. Qayınəsindən barabar, dərdin əlim, atan ənəqə qurban olum. Bir var ki, atan baxmasın, bir var ki, atan uşaqların qayğısını çəkməsin, bir də var ki... Mən qocalar evinə getmək istəyirəm. Aydındır, niyə ki? Qocalar evinə siz getməyəcəksiniz, eviniz də var, siz narahat olmayın. Siz hələ tələsməyin, qərar verməyə tələsməyin. Qərar yox, verməyə. Qərar verməyə hələ tələsməyin. Sizin uyğunuz da var, bəli, buyurun. Mən bircə şey bilirəm. Buyurun. Evlat düzdür, anadan yetim qalır. Amma ananın ahı tutmur. Mən burada... O kişinin içində evlatlar da müraciət eləmək istəyirəm. Yaddan çıxartmaq lazımdır ki, bu kişinin ahı da o dörd evladın burnundan gəlişək. Təbii ki. Beş ildə niyə tutmur? Yəni, üzr istəyirəm, İlgiz mənim. Yəni, bir ataya baxmaq o qədər mi çətindir? O qədər mi zülümdür? Yəni, bir atanın, bir insana qulluq etmək... Onun əlindən bütün qab qaşığını almaq, yəni bu qədər acizlikdir. O evin nədir mahiyyəti ki, balaca iki otaqlı evdir, kət yerində. Niyə qırırsın? Dörd otaq evində. Olsun laf dörd otaq. Yaxşı, indi sən kimi almaq istəyirdin? Özü almaq istəyirdi. Böyük qızımdan kiçik oğlum. Deyirsiniz ki, o xanımın problemi olar, ona görə bu. Deyirəm daha indi qoy gələk. Amma vaz keçir baxı, deyir, onu da istəmir. Yox, indi deyirəm ki, indi uşaqları, sən evlənmək istəyirsənmi? Mən ancaq uşaq evlənmək belə istəyərəm ki, hökmət əlindən, hökmət əlindən, qızımla, oğlumla, əsasda bacım qızınla, yengəmla. İndi mən başa düşmürəm. Ey, sən burada bacın qızı oğlundadır, gəlinin deyil ki. Əm oğlum oğlundadır. Bacım doğmayacaq, bacım qızıdır. Bacın qızıdır. İndi onların evinin, sən qonşusun, sənə naidiyyəti var. O bacın qızının prinsipi nədir ki, səni incidir? Gəldi, döydü, atam. Niyə? Niyə? Ki, məndə işin yoxdur. Məndə. Hə, sən bilirsən nə tərdi, hər şeyi gizlədirsən. Gizlətmir. Sən adamı durduğu yerdə döyməzlər. Sən nə varsa... İndi qurdalasaq, 100 girdi bilin çıxacaq sən. Ana başdı, ana başdı. İndi sən oğlunu niyə döysün? O evdən ötürü döyürmü? Torpaqdan ötürü döyürmü? İndi bu 74 yaşında. Mən böyük oğlumu, indiyənə sənə qoyurum, il yarımdır, mənə qayıramdır. İndi deyirəm səni, haqna haq, haqsınız, dillənsəniz, 74 yaş demir. Valla dediniz, yəkəyəcəm, doğru yazan ben. İndi belə deyim da, sən xanım tap özünə, bir gözaltı elə, biz səni evləndirək da. Mənim imkanım, belə imkanım yoxdur. Yox, indi xanım adam tapmağa. Sənə biz deyəsək ki, bu arvadı al, düz deyil da. Özün indi kənddə bir gözaltın varsa, sən onu tap, biz gedək, səni evləndirək. Ancaq, ancaq, xaric edərəm malımdan ki, bana köməkdir, belə kağız alsın. Mən qocalar önləyəm. İmtina olunma ərizəsini istəyir. Valideyn, uşaqlar gərək atalarını imtina eləsinlər ki, onları biz yerləşdirə bilər. Yenə düz danışmırsan. Sən düz danışmırsan. Əgər biz sənə deyirik ki, biz səni dinləyirik, sən evlənmək istəyirsənsə, sənə uşaqların mani olursa, biz o maniyəni aradan qaldırmağa gücümüz çatar. Bax, bu mənim. Bax, şəxsə, atan anan ərəhmət, şəxsə, olsa, gözünün biri də kör olsa, qadının biri də topal olsa, eləcə mən onu suyunu zətirirəm, çorbasını da pişirəm, eləcə söhbət eləməyə... Acı, indi onu özün tapda, biz sənə deyə bilmərik ki, biz bu xanımı al.
bütün Bakı, bütün Respublika 9000 əhali bildi ki, mənim dərdim burada sizə söyləyim kimi söyləyə bilməmişəm. Elgiz. Bəli. Məsələ burasındadır ki, eyni zamanda mənə belə gəlir ki, biraz psixoloq məşğul olmalıdır. Əlbəttə, təbii ki, tək qalma, düzgün, də, yox, ondan sonra bu baskı. İstənilən halda bu kişi laf belə... Özünə artıq yedizdir, o şeyi yedizdiribdir ki, ətrafındakıların hamısı mənə düşməlidir. İndi mən buradan demək istəyirəm, Zirayının adına çəkmək istəmirəm. Bir yaxşı bildiyim ailə var. Bu yaxında işitdim ki, bunlar vurha-vurdan ataları üçün qadın axtarırlar. Onların da anaları rəhmədə gedib. Onlar da 4 uşaqdılar, onlar da 2 bacı, 2 qardaşdılar. Demək, 2 bacı bir axtarır, qardaşlar bir axtarır. Valla, evi düzəldiblər, əl gəzdiriblər ki, onların ataları üçün bir xanım gətirsinlər, onları evləndirsinlər ki, bunlar bir-birilərindən müğayyət olsunlar, bir-birilərindən qulaq yoldaşı olsunlar. Burada pis nə var ki? Bunu niyə faciə ilə qarşılayırıq ki? İndi bax, bu tək kişidir. Ondan sonra bu adamın 74 yaşı var. Nə bilirsiniz neçə il yaşı? Bəlkə 100 il, 100 Allah can sağlığı versin, belə 200 il yaşı. Yəni, bu adam yazıqdır. İndən sonra buna xanım daha çox lazımdır ki, bir-birinin qayğısını çəksinlər. O qədər, məsələn, kimsəsiz xanımlar var ki, onlara da nə olar? Bu Allaha xoş gələn bir məsələdir də. Yəni, bütün bunları təşkil etmək olardı, kişini evləndirmək olardı və... Bəli, buyurun, buyurun. Mən çox özür istəyirəm, daxil edirəm. Mən elə hiss edirəm ki, elə əvvəldən də ata ilə uşaqlar arasında münasibət yaxşı olmayıbdı. İndi də uşaqları istəyir ki, ata o evdən uzaqlaşsın. Evlənsə, o evdə yaşayacaq, ömrü artacaq. O evdən, bağdan, o torpaqdan onlara heç nə çatmayacaqdı. Onlar istəyir ki, atanı oradan çıxartsınlar, bir dəfəlik üzülsün ata buna. Mənə belə gəlir ki, burada çox maraqlı bir proses gedir. O uşaqları dinləsək biz bilərik ki, bu nədir? Bu da düzdür, amma aralarında nəsə bir sirr var. Eyni zamanda o birisi tərəfindən də ünsiyyətə girmək lazımdır ki, konkret bilinsin. Məllim düz deyir, gizli məqamlar çoxdur, bu bir. İkincisi də burada... Qarının altını bilmək olmaz onu. Üçün o bacısı qızı ilə nəsə problem yaşayır. Burada fikir deyir, bax, bir hadisə bunun evi məsələsidir, uşaqlarla problemi məsələsidir. İkincisi hadisə bunun qardaşı qızının problemidir. Bacısı qızının problemidir. Nə bilim, bir şeydir, qardaşa arvadının problemidir fikir verginən. Deyir ki, düzgün dolanmırlar kəndin içində. Fikir versən necə qatma qarşıqlıq var burada? Təzə də öyle bu təzə. Təzə də mənim yoldaşımın baldırı da qırmamışsın, şəkərini də bilmirmiş, var mı, yoxdur mu? 20-25 il bundan qabaq haqqı hesabar, ardın əlim, atan anana qurban olum. Sizin yoldaşınız neçə il bundan qabaq ölür, rəhmətə gedir? 2 il. 2, bir dəqiqə bildik, 2 il buna qədər. Ora baldır döyləyə, buddur. Bir dəqiqə, əmi, 2 il buna qədər, bir dəqiqə, mən sual verəcəm, siz cavab verəcəksiniz. 2 il buna qədər yoldaşınız rəhmətə getməmişdi. Uşaqların münasibəti necə idi sizə? Deyirəm ki, gələndə görürdüm orada, məni stolun başında otururdular. Elə bilirdim ki, orada heç nə var. Lab əvvəldən. Əvvəldən. Hələ qadın rəhmədə getməmişdən. Burada biraz çətindir. Mən şəhər yerəndə elə biləydim. O rəhmətlik onlara nə deyirdisə, mənim yanımda bir kəlmə söz yox idi. Göymün qabağına araq, gəlməmişdən qabaq, yasa batırdı. Belə, elə ki, araq gəlirdi. Bir 100-200 səndən sonra. Bir dananın iç çalası 4-5 kilo et, 15 adamın içində yeyilirdi. Biz qocalar evinə o adamları yerləşdiririk ki, bax bizim belə işimizdə, bu insanların evladları yoxdur. Ondan sonra qaldığı evlərdəki, yəni öz evi, ola bilər, öz evi də ola bilər, yəni köməyi yoxdur. Yəni. Bunun qohumu yox, əqrəbası yox, evladları yox. Biz bu insanları... O qocalar evinə yerləşdirilməsini təmin edirik. Bizim danışığımız var, müəssisənin rəhbəri də bu məsələdə həmişə bizə yardımcı olur. Biz heç bir problem yaşamırıq. Amma sizin vəziyyətiniz biraz başqa cürdür. Sizin 4 evladınız var, bu bir. İkinci, sizin özünüzə məxsus ev var, həyətyanı sahəniz var. Özünüz də deyirsiniz ki, belə də özümü yaxşı hiss edirəm, nə bilim, təsərrüfatla da məşğul ola bilərəm, hətta evlənmək istəyirəm. Yəni, bu vəziyyətdə sizi biz oraya yerləşdirə bilməliyik. Mən tutaq, bu 70 yaşım var. Bağışlayın, ay cəmahat. İndi atı burada yərim, nə qədər dələt olsun. Yərim. Maşallah,
Daşa çəkməyim. Beləcə asfaltın üstündə bu baldırımıza niyə qoyum özümü atayım? Maşallah. Əyləşin. Başa düşdü. Pensiya alırsan mı? 170 alır, alır deyə pensiya da alır. Yox, yaxşıdır vəziyyəti. 125 manat. Özü də ki, həyatyanın sahəmdə də məşğul olur. Manzara var həyatdə, malın qaran. Satdım. Satıb hamısını. Mən hesab eləyirəm ki, ona evlənmək lazımdır. Mütləq. Müdaxilə eləmək lazımdır bu məsələ. Elə ciddi bəli. Problem deyil. Mən yəni elə hesab eləmirəm ki, onlar indi dinləyə və tamamilə üz döndərələr. Bunun problemi əsas odur ki, Elgiz müəllim evi var. Bəli. Əsas odur ki, torpağı var. Pensiya alır. Buna, bunun qədrini bilən bir qadın tapmaq lazımdır ki, baş-başa versinlər, qarlı qocalı dolansınlar, xoşbəxt. O uşaqları da mən belə hesab edirəm ki, biz ARB kanalı olmaqla, Elgiz müəllim başda olmaqla biz onları ram eləyə bilərik və yoluna qaytararıq ki, sizin atanızla işiniz olmasın. İnşallah. Mən, bax, heç kimin mən öhdəliyini boynuma götürməmişəm ki, mən ona. Amma mən gedərim, çünki problem deyil. İnsanlarla danışmaq lazımdır. Təbii və onları da dinləmək lazımdır ki, sən biraz artırmırsan ki, barıdını çox qoymursan ki, düzdür. Onlar şey deyib, aydındır mı? Evlənmək istəyirsənsə, biz soraqlaşaq. İndi veriliş gedəndən sonra bir xanım tapaq səni evləndirək də. Müraciət edənlər yəqin ki, onlar. Sadəcə indi deyib, bu xanım... Amma kətdə gözaltın var. Yox, yox. Yoxdur, yox. Gözaltım elə, qıraq kənd, qonşu kəndlərindən... Var. İstəyirəm, qızım, oğlum qoymaq. İmkan verir. Qonşu kətdə gözaltın varsa, mən gedirəm sənin həmə. Gedir, sən üçün elçi gedir. Bravo, bravo. Valla, alqışdan kəmdə. Varsa, heç belə... Gəlmədi, getdim özüm. Gəlmədi. Gəlmədi. Hə, qız bəyənməyir. Dört dəfə, yox. Eyv yoxdur. Qızım, gecə, saat 12-də göyüm, qızım, araram da və qardaşı, oradan mı oğlun qızı var, onun da hət, 2-3 həsə gəlir, gecə saat 12-də. Ha, gedim, mən, gedim orada imkan verirlər, qadına deyirlər ki, getmə də, işi vurublar. Eyvi yoxdur. Qazaqdan tapmışdım, çayını içmişdim, birinci çayını içməmişdim, ikinci çayını. Ha, iki dəfə olub hətta, iki dəfə içi gedim. Aha. Oğlum oradan, saat 12-də mayın, 29-unda. Daş daraq yaşıdı, Hacı Qabuldan, ərdiniz əliyəm, atanıza qurban olun. Qalan dilimi ətirə bilmirəm, ağzım yanıb. Gəldi, mən də iki nəyim sağlayıcı, gəttim qaymaqlı qatı, bir daraqə, yekə daraqə, qavana qatı qoydu. Qaymaqlı qatı, saf çarı üstündə yax. Dedi, ata, hazırlan, deyim, əmim qızı var. Mənim qardaşım oğlu, mənim atam, anama sənində, qardaşımı, bacımı, qardaşım uşağını, hamısını üzünə tüpürdüm, dedim, mənim qapımı, məni dindirmiyor. Yox, niyə? Qapımı. Nə səbəbə? O mənim atama söhür, anama söhür. Başa düşmədim, siz bax, o qatıq kişiydi, oğlunuz gəldi, dediniz, yağlı qatıq verdim ona. Sonra nə oldu? Yox, oğul yox. Hə? Mənim həyatımı dağdan aram, mənim ölümə, dirimə, söhən arama. Ha. Mənim qovum arama, onunla danışırdı, öynə gelirdi. Söhbət siz qarışdırırsınız. Birinci, bax, dediniz ki, çay içdim bir xanımla, alınmadı. Sonra, sonra ikincin çayını içdim. Bu ikincin çayını içdiyiniz nə oldu? O ikinci çayını içdiyim. Oğlum demirəm, saat 29-unda mayın 29-unda. Bir dəqiqə, əmin, çox üzr istəyirəm. Sizin qardaşınızın oğlu telefon xəttindədir. Alo, hər vaxtınız xeyir olsun. Sağ olun, təşəkkürlər. Sizin əminiz bizim studiyamızdadır. Bu kişi ağlayır burada. Bizim də hamımızın ürəyimiz ağrıyır bu kişinin vəziyyətinə görə. Elgiz müəllim, sizdən bir xahişim var mənim. Bəli. Mənim sizə bu çox böyük hörmətim var. Təşəkkür edirəm, sağ olun. Buyurun. Çox sağ olun. Onu bir yolla xahiş edirəm. Onun oğlu qız ona baxmayır. Mən də deyirəm, gəl evində saxlayıb gəlmir. Xahiş edirəm sizdən artıq gəlir. Onu bir yolla qoy. İndi biz yoluna qoyub dedikdən evləndirməyi nəzərdə tutursunuz, yoxsa nəyi nəzərdə tutursunuz? Bilmirəm valla, nə edirsiniz, onu bir yolla qoyun, hara gedirik, qocalar evləcəyir, nə edir, nə var, onu valla. Deyirəm, gəl evimdə saxlayım, gəlmir. Özümün deyir, evim eşiyim var. Yaxşı, valla, baxmır ona, valla. Aydındır, bax bu dörd uşaq niyə atasından üst çevirib, nədir bu kişi? Bilmirəm valla, mən də indi valla, elə mənim təhlükələr edirlər, mən də ona bölgücü qırılmış kişisə, mən baxdım ona, mənə təhlük elərlər. Uşaqlarıma qarğıyırlar, valla mən... Görürsünüz. Əmim gözümdür, yazdığım gəlir, mən onun əmimdir, mənim əmi, ata, fərqi yoxdur.
Aa, demək sizə təzyiq göstərirlər, deyirlər ki, heç kim baxmasın, bu kişi ölsün. Öldürmək istəyirlər bu kişi. Bəli. Olmaz axı belə. İkram müəllim. Bunu evləndirmək olar. Deyir, onlardan nə istəyirsiniz eləyin, deyir. Bunu evləndirmək olar. İkram da adam. Yolmur. Adamla başlı bir insan olsa olar. İndi o insanı kim tapsın? Kətdə, qohumda, əqrabada, rayonda, gərəksiz safasızda. Burada da onu çıraq bilirlər, təzik edirlər, o adam da qorxusundan gəlmir. Ömründə heç də polisi tapsanız ona, bəli. Biz bu məsələyə qarışıb həll eləyəcəyik. Ay, sağ olun. Bax, İkram müəllim deyir ki... Siz ona bir dənə qadın tapın, normal, ağıllı ki, ona baxsın. Biz gərək onu həll eləyəcəyik. O oğlu da, qızı da öz başına deyil ki, biz qanun var, cəmiyyətimiz var, dövlətimiz var. Biz onları... təcrid eləyə bilərik onun həyatından. Ki, mani olmasınlar ona. Məcbur ol, özünü intihara və çatdırma. Mən nə qədər yalvarırım, fahiş eləyək ki, eləmə, daha eləmə. Vay. Yox. Bir xanım tapın da buna. Xanım tapın, bizə deyin. Biz gələk onu evləndirək, evlatlarını da yığaq, qadağa qoyaq onlara. Qadağa qoyaq ki, darıqmıyım. Qorxuram, darıqmıyım, şük. Hər iki deyirlər. Uşaqlarımdan qorxuram, mənim uşaqlarım var. Məllim. Sən də artırırsan birə, sən uşaqlarını öldürəcəklər ki, sən niyə əminə baxırsan? Mən uşaqlarıma da kəndin içində aibdir, mən tanıyırım vallaha. Deyirsən ki, mən əmimə baxıram, mənim o əmim uşaqları uşaqlarıma söyür. Nəsər ola bilər? Xəzikdən qorxur, bunlar hücum edirlər deyir üstümüzə. Deyirlər ki, bizim atamızla sənin nə işin var, əmi oğlusan deyir, otur əmi oğlu yerində. Bizim işimizə qarşı bir az çətin adamlardılar da, yazıq indi abrunu saxlayır, mən onu qınamıram. Deyirəm ki, bir dənə kim evində oturmuşam, gəlirəm, sahib çıxmışam atalarına, gəlirlər, hədəliyirlər, üstümə hücum edirlər. Mən o kim valla qınamıram, bilmirsiniz, çox çətin adamlardılar bunlar, bu kişinin uşaqları. Onun evlatları, onlar Bəli, mən təşəkkür edirəm sizə. Çox sağ olun məlumatınıza görə. Məsələ burasındadır ki, o kişiyə, o eldə, o obada heç bir qadın yaxın durmayacaq. Çünki biləcəklər ki, problemli ailə. Mən qoymaram ki, ona müdaxilə eləyə. Ay, sağ olun. O evlənsə, ona bir qadın tapsaq ki, bəli, gerçəkli niyyəti odur ki, bunlar baş-başa versin, dayansın. Bəli. Onun evlatlarının biri ona yaxın dura bilmək. Onda müraciət eləyək, Aykan müəllim. Hətta, indi o vəkili ki, deyir ki, vəkil iddia qaldırır ki, uşaqlardan aliment alınsın. Bəli. O da qanunda nəzərdə tutulur. Bəli. Onları heylə zülm edib. Həmi aliment almaq lazımdır, həmi də atalarına hörmət eləməyi onlara məcbur eləmək lazımdır. Qanun var. Alqışlayaq. Amma arvad tapmaq lazımdır bunu. Yəni, bu uşaqların ixtiyarı yoxdur, gəlsin istədikləri vaxtı bu kişini döysün. Bu dörd uşaqdan, bu dördü də niyə biləyək ki, negativ münasibət göstərirlər axılarına? Yaxşı, indi böyük oğlun da zabitdir, hərbiçidir. Və onu niyə o biri qardaş bacılarına demir ki, ayıbdır, atamızdan işin qız olmaz. Gəlib deyir, qatığı yiyib, qaymaqlı qatığı yiyib, düşüblər kişinin üstünə. 12-də kəndə düşdü. Aha. Qız oyuna girəndə mənə məqələni, gecə arvadı zəng eləyib ki, kəndə, bilmirəm, baldızına mı, baldızı oğlana mı, gelir, Mandanov gelir. Biz o məsələ ilə bağlıdır, danışdıqdan bu uzanacaq məsələ, vətəndaşlar var gözləyirlər. Heç bir də Lənkəran deyir, bu Lənkəranla nə əlaqəm var? Hə, Lənkəranla nə əlaqəsi var sizin? Hə, oğlu orada oxuyub deyir. O yox, zabit olur. Aydındır. İndi biz deyirik ki, bax son nəticəyə gəldik. İkram müəllim dedi ki, bu polis tərəfindən, o müraciət, ondan sonra sizin hüquqlarınızın müdafiə olunmasından bağlı biz fəaliyyət göstərəcəyik. Biz sizin indən sonraki həyatınızı götürürük diqqətinizə. Çıxma evindən, yurdundan çıxma. Evindən çıxmırsınız. Bax, gör nə deyir. Oturursan evdə. Sizin nə işiniz var, qoca? Siz qoca yaşaya bilməzsiniz. Kənd həyatında öyrəşən adamsınız. Fəaliyyətinizi bərpa eləyin, ondan həyat yanı sahə ilə, nə bilim, indi əkirsiniz, nə bilirsiniz, nə saxlayırsınız. Bu işinizi davam etdirin. Müraciət də edirik. O qədər belə o bölgədə Qazaq var, Akstafa var. Nə bilim, indi ola bilər, daha indi yaşı keçmiş, kimsəsiz. Ondan sonra belə düz əməlli, əli ayağı düz, burada bir nəfər ekspert demiş ki, əli ayağı düz olsun. Nə mənada? Yəni, abrı olsun, həyası olsun, ağlı olsun. Belə bir qadın yaşında fərqi yoxdur, neçə yaş olur olsun. Müdacət eləsin, nə bilim? Gəlsinlər baş-başa. Hə, baş-başa versinlər. Biz də diqqətimizə saxlayarıq bu məsələni. Amma mənim sizdən xahişim var. Siz indən sonra çalışın.
o uşaqlarla aqressiya nümayiş etdirməyin. Hörmətli tamaşaçılar, biz söhbətimizi reklamlardan sonra davam etdirəcəyik. Sizə cehiz vermədi? Verməm. Onlar məhkəməyə iddia qoyublar ki... Qovacam ha sizi, məni əsəbləşdirməyin. İstəmədim oğlana getsin. Kızı elə bir ki, zorla apardılar. Bu çox dəhşətli bir məsələdir. Bir də gördüm, qızı gizlin zəng qurubu ki, bas belə mənə döyürlər, vurur oğlan, belə eləyir. Sən atan toy elədi, mən atın maşına. Qızım, özündən biz mütləq danışmalıyıq. Yaxşı? Hörmət tamaşaçılar, verilişimizin sponsoru Kids World, uşaq geyimləri mağazaları şəbəkəsidir. Kids World uşaq geyimləri mağazasının əsas üstünlükləri nədən ibarətdir? Beləliklə, geniş çeşid, Türkiyənin məşhur və öndə gedən keyfiyyətli firmaları ilə işləməsi, hər həftə müştəri zövqünə uyğun yeni kolleksiyalarla yenilənməsidir. Kids World yeni doğulmuş 16 yaş qrupu üzrə Türk uşaq geyimlərindən ibarət mağazalar şəbəkəsidir. Şəbəkə 2010-cu ildən fəaliyyət göstərir. Bizim hələlik 3 mağazamız var. Hörmətli tamaşaçılar, istəyirəm ki, mağazaların ünvanı ilə bağlı sizə məlumat verim. Beləliklə, Kids World 2-16 yaş qrupu olan uşaqlarımız üçün Bakı şəhəri Nazim Hikmət küçəsi 32-də yerləşən mağazamız xidmətinizdədir. Kids World yeni doğulmuş 5 yaş qrupu körpələrimiz üçün isə ünvan Bakı şəhəri Əbdülrəhim bəy Haqverdiyev küçəsi 2, Bakı şəhəri Azadlıq prospekti 151A ünvanda yerləşən Kids World yeni doğulmuş 16 yaş qrupu üzrə uşaqlar üçün nəzərdə tutduğumuz geyim mağazası. Kids World ilə yürüyün, sevgi ilə böyüyün. Elin gözündə bu dəfə. Köçdüyü evdə gün görməyən gəlin. Adi bir marketə gedirəm o evdə, mənə 1000 cürat qoyurlar.